Karizasından. Oğlum April döyüşlerinden sonra istifa yazısı yazmıştı. Ve istifa yazısını gelmişti Müdafiye Nazirliğine. Hangi ne sebebe yazmıştı? Yazmıştı bilmiyorum. Özler araştırsınlar görün niye yazmıştı. Ezanı atsınlar, okusunlar görün neye yazmıştı. April döyüşlerinden sonra istifaya erze yazmıştı. Ve erzeni neyle bilir? Erzeni çırıplarsa da kitaptan, qeydiyyatdan geçmişti. Onu çağırsınlar, araştırsınlar ki, benim oğlum niye istifaya erze yazmıştı. Ve ayın 15'i, iyul ayının 15'i benim oğlumun emrine kol çekilmişti, Müdafiye Nazirliğine işe geleceğiydi. Məni de ümitli eləmişdi ki, ayın 11'i mənlə danışıb, ana ayın 15'i gəlirəm, sevinə-sevinə mənlə danışıb. 14'ü mənim oğlumun tabutu niyə gətdilər? Niyə mənim oğlumu allatdılar, 15'i gəlirsən deyib. Müdafiə Nazirliyində oturanlara yaraşmırdı Polat. Kərim Vəliyevin yerini dar eləyirdi Polat. Polat gələsi yerə Kərim Vəliyev Polat'ı öldürdürüb özü gəldi. Bəli, mən bu sözü qorxmadan, çəkinmədən deyirəm, qoy bunu mənim prezidentim eşitsin. Prezidentim eşitsin. Eşitsin, bilsin. Bilməsin ki, o iki ilə yaxındır. Polat Həşimovun anası Azərbaycanın bir generalı ölmüşdü. Bir gün matəm elan olunmadı. Və bir gün uxarı rəhbər işçilərindən bircəyə Polat Həşimovun anasından görüşmədi. Niyə? Araşdırsınlar, üzə çıxarsınlar.